Verilişimizin ən maraqlı anı gəlib çatdı. İdman gimnastikadan başlayır layihəsinin bu dəfəki qonağı millət vəkili Könül Nurullayevadır. İdman gimnastikadan başlayır verilişinin bu dəfəki qonağı millət vəkili Könül Nurullayevadır. Milli gimnastika arenasına gələn qonağımız idmana olan münasibətindən danışdı. İdmanı çox sevirəm. Özünüz də bilirsiniz, uzun illər idman strukturlarında çalışmışam və gənc yaşlarımda üzgüçülüklə məşğul olmuşam 8 il. Stolüstü tenislə məşğul olmuşam. Gimnastikanı deyərdim çox sevirəm. Bugün də bu arenadayam və özümü çox rahat hiss edirəm. Çox sevdiyim bir məkandayam. Uşaqlıqdan ən çox izlədiyim idman növlərindən biri olub və gimnastikaya biraz münasibətim də fərqlidir. Çünki düşünürəm ki, gimnastika yalnız idman növü deyil, eyni zamanda gözəl bir incəsənət növüdür. Gimnastika yarışları barədə sualımızı cavab verən qonaq İdmanın bu növünün Azərbaycanda inkişafda olduğunu bildirdi. Azərbaycan gimnastikasında inkişaf 2002-ci ildə hörmətli bizim birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın prezident seçilməsindən sonra baş vermişdir və əlbəttə ki, gimnastika idman növünün maddi texniki bazasının yenilənməsidir, kadr islahatlarıdır, peşəkkar mütəxəssislərin, məşqçilərin gətirilməsi və yerli mütəxəssislərin yetişdirilməsi və s. bu istiqamətdə çox böyük işlər görülmüşdür və Azərbaycan böyük idman yarışlarına, dünya kubokuna, dünya çempionatına ev sahibliyi etmişdir və çox böyük uğurlara imza atmışdır. Avropa oyunlarında 6 növündə, gimnastikanın 6 növündə bizim komandamızın təmsil olunması və 7 medala sahib olması bu da çox böyük bir uğur idi. Xüsusilə İslam oyunlarını vurgulamaq istərdim. İslam həmrəyli oyunlar zamanı bizim komandamızın çıxışı və 20 medala sahib çıxması 9 qızıl medal olmaqla bu gimnastika tarixində medal sayına görə ən böyük bizim uğurumuz idi. Avropa gimnastikasına rəhbərlik edən Fərid Qayıbovun fəaliyyətindən danışan millət vəkili həm yerimizin belə yüksək vəzifədə çalışmasını Azərbaycan idmanı adına böyük uğur adlandırdı. Xüsusilə Fərid müəllimin də əməyini qeyd etmək istərdim. Avropa gimnastikasının rəhbəri olaraq artıq bu fəaliyyət göstərir və bizi belə deyək, beynəlxalq arenada çox möhtəşəm şəkildə təmsil edir. Mən bugün də o prosesləri izləyirəm. Onun qeydləri, çıxışları, onun təşəbbüsləri, təklifləri bütün Avropa dövlətləri tərəfindən, Dünya Federasiyası tərəfindən də müsbət qarşılanır. Yəni, bu əlbəttə ki, Azərbaycan idmanının qələbəsidir. Azərbaycan gimnastikasının qələbəsidir. Könül Nurullayevanın fikrincə, idman həqiqətən gimnastikadan başlayır. Düşünürəm ki, hər gün biz səhər yuxudan duranda gimnastika hərəkətlərini etməklə öz fiziki durumumuza, İstər qeyd etdiyim kimi mental, istər fiziki durumumuza bir ruh veririk və bunun başlanğıcı gimnastikadandır. Digər idman növləri də mən düşünürəm ki, əlbəttə bu idman növündən qidalanır və qaçılmazdır, idmansız həyatımız mümkün deyil. İdman gimnastikadan başlayır.